Amin, nə varsan? Qəfiyə güllə atıram. Qəfiyə güllə atırsan? Hə. Vəziyyət pisdir. Hə. Hələ bir yay qutarsın, sənin işin qışda olur da, düzdür mü qaqa? Sənki qışda. Ay cavan, sula bax ha. Amin. Niyə biləsən? Gözün çumur gözünlə patladı, gözünü bu günə qoyubsan. Aha, gözün niyə bu gündədir sənin, hə? Sen 25 lira mı getirmişsin ama? Benim pulum yoktu da pulum yok. Hava değil mi işte 25 lira getirdim. Ne istiyorsun bu bahçadan geçirdim? Buna başladı ki. Böyle utanmadım ben ama uşaklar gülürüm. Uşaklar hamısı köşe saçlı maçlı bu ne bitti ha? Toroğlu'nun o dəllərini oxşuyacağım. Ne yani? Dəli oxşuyum da. Gel ayamı gel, hoş gelmişsin. Hoş gelmişsin. Abi, Ləsər salmasızlıqdır kətdə zaten. Hı, yaxşı da şey. Hı. Amin şükür. El boş gelmişsin yine. Yok. Hem de elde yoktu ondan gelmişsin. Elde et bari de demir. Hı. Yani sumkadan zaten. Bu kadar ayakkabı giyinmişsin. Bir küçük olup konfet alıp gelmişsin. Ona göre konağım var. Ona göre gelmişsin. Konağın soğuydu. Ben şurada bilmiyorum. Yaxşı. Aç çınağarsan burada. Afrika'da vəziyyət sordu. Hı? Hı. Bura bizim bostanımızdan aç. Ağlama nə olar ağlama, ağlama nə olar ağlama. Sil mesajları saxlama, ağlama nə olar. Ağlama nə olar ağlama. Amin, fotoğrafı görün bu pikapı. Fotoğrafı biraz əy. Sönmür, sönür, yan görürüm hala. Götürdük götürmür. Fotta fotta fotta. Yavaş yavaş, yavaş yavaş, kurgu gözle. Üstü güzel ayetleri hey sevgili canım. Olmuş bütün, olmuş bütün Bakalım da ne? Ya. Yaraşar ya sana. Ne? Yaraşar ya bu sana. Bakalım. İyini, iyini. Ay, olmur ha. Ay, niye olmur ha? Burası çıkar. Ne deyir? Burası çıkıp. Ne çıkıp aç? Ay, ay, ne iş ne çıkıp yerine gülçün burada. Ne sen yiyeceğim indi? Ay, bunu tahta saldın ağzına, açtın bağladın, yiyirsen de. Axı, bu da dışta yoktu. Ay, ne olsun, bu arka dışı sen niye? Sen oradan su içersen. Yandırmaz. Sen varı kim kalıyım? Sən? Hə. Çox sağ ol. Nə yaxşı. Deyir, qəşə çay dəmləyirsən, düzdür? Hə. Pür rəngi? Hə. O, bir dənə bu köhnədə təzə ala bilər. Bir dənə təzəsini alsan. Hə. Canımız incələr də qədər. Ay, amı. Bura bax, göm söz yer. Abi, zaten pisdir. Nəyə sevinirsən ki? Bu qalacı bir dəqiqə lüftə nəyə sevinirsən? Liftə oxusun da mənim. Qalmazsan axı liftə onu yana xoşu gələr. Mənim arzum var hala. 4 saat qalıb burada yatsan. Kestəbə gəldin, dedin ki, qəfiyə güllə atıram. Bir qəfiyim də yoxdur. 50 manatı da nə iş olsa işləyərəm, 100 manatı. Dedik gəl. Sən de geçsin sonra bu pulları vardan yumuşsan. Bu nə qədər pulu böyle? İşləmirsən, durma ki. Harada işləmirsən, bu pul işləməsin, yəni bir il işləyəsən. Mən bir daha bu Moskva'ya sürmüşsən almışsın ha? Bu, böyle iş varsa ben de gelirim ya baba. İstesem razı katı yollabilirim. Ulan burada diyordu burada ne bileyim. Su içsinler. Koyma. Koyma su içsinler ha bala. Suyu kurtarırlar ya. Salam necəsiz? Hazırdır protezleri. Bakın yine. Üst çeneme bakım dene doktor. Ben de üst çene incidir ya. Dəhşət bakım. Yaxşıdır qəşət. Vurub incidib eləməyəcək? Yox. Rahat olacaq? Hə, biraz rahat olacaq. Bu nə əlcə idi? Oy xəçim, bu nə əlcə idi? Gəldim, gəldim! Bıraxın, gəlsin! Son baxıya! Şama apararsan mən 2 manata.
Amin, sen ne düzeldirsen? Pomodor. Pomodor? Ha. O niye qaradı be? Təzə sortdu. Qaqaş, burada sizin evdir bura, məhlədir. Ha. İcazə olar burada maşını saxlayaq. Hə? Yox, yox. Niyə? Bir dəqiqəli saxlayım, çıxıram da. Nə olar, burada 5 dəqiqəli maşını saxlayım da, qaqaş. Sizin məhlənizdə. Olmaz. Haydi bismillah. İrfancığım, tamam ben kazandım değil mi? Evet. Tamam, siz gidebilirsiniz artık. Vallahi. Bu dolu diye. Acala acala yersene bunu. Amin, poşunçu kazancın ne olur? Sakkız almışsın bana. 2 tane sakkız? Ha. 2 sakkızı içtiysen akşam açıyor. Hmm. Birini ver deme. Yok, bir de sen veriyorum. Birini ver deme. Denesini vereceksin sana yoksa paçkası mı? Bir tanesi. Dene, bir tane. Ha, dene, bir tane. Ne de, bile şey var. Amin, bu maşının adı nedir? Ben tanımıram. Baba. Hummer. Hummer? Ha. Sen de. O sürer. Ne cep saklamışsın burada ben? O da şey mi? Sürme. Oyunu çekerken biz burada yemek mi? Kalk. Lan. Ha, saat neçede siz yatmışsınız ha bunu? Hayır, ben de değil. Ha, o kalk. Ay, məktəbdən gələn yatmır, durur dərsə, küfrəyə qalır. Aa, gəl, bu gün məktəbdə var idi deyənə bu gün topsu şey idi. Bizdə yatırdı. Ona görə bizdə yatırdı, vaxtı yoxdur. Xoşumuz gəlmədi, güzəl. İlk gündədir. Ay, mən buna nə vaxt ilk gündə qoymuşam, mən buna təmizləmişəm, gedmişəm. Ya, buna bu günə qoyursan sən, olmuyor. Mən nə vaxt it gününə qoymuşam? Mən buna gün kimi səhər gəlib qopub çıxıb getmişəm, gəldim görüm it gününə qoymuşam. İt gününə qoydan nə var ki sən? Mən qorxmuram, mən xanım təmizləyəcəm. Ha, cipsi töymüsən bura, cipsinə şey təmizləyirlər. Hə, bir modelli qəpiyə təmizlik xidmət çağıranda bundan artıq olmayacaq. Salamünaleyküm, qiq oynayıram. Sıra deyirəm mən, qız verəm, qız verəm, da